Gəncə şəhər baş polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qara bazarda təxmini qiyməti 70 min manat olan külli miqdarda narkotik maddə heroin və tiryək dövriyyədən çıxarılıb. Satış məqsədi ilə qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini, əvvəllər dəfələrlə məhkum olunmuş Elsəvər Nəbiyev şəhər ərazisində saxlanılaraq şəhər baş polis idarəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman bir ədəd kağız bükümdə çəkisi 3 qram olan narkotik maddə heroin aşırı edilərək götürülüb. Başdan almışam, İranlı vətəndaşdan 1 kilo kakoz, yarım kilo qara almışam. 5000 manat pul vermişam. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində saxlanılan şəxsin şəhər ərazisindəki mənzilinə baxış keçirilib. Bu zaman onun mənzilindən külli miqdarda narkotik maddə aşkar edilib. Elsəvər Nəbiyevin şəhər ərazisindəki mənzilinə baxış keçirilən zaman oradan 1 kilogram 30 qram narkotik maddə olan heroin və 609 qram çəkidə tiryək aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar ekspertizaya təqdim edilib. Hazırda Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən Elsəvər Nəbiyevə narkotik maddələri satan şəxs və ya şəxslərin kimliyinin müəyyən edilərək istintaqa cəlb olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.